Kanalımıza müraciət edən Maarif Mehdiyev bildirir ki, o zəhərli zob xəstəliyindən əziyyət çəkir. Yanlış müalicələr səbəbilə də vəziyyəti getdikcə ağırlaşır. Vətəndaş iş qabiliyyətini itirdiyini və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə olan müraciətlərinin cavabsız qaldığını deyir. Təfərrüatlar video reportajda. 2008-dən elə bil, məndə zob xəstəliyi yarandı. Zəhərli zob. Müalicə aldım biraz, elə bil, yanlış dərmanına da həkim deməyə də dilim gəlmir. Yanlış, şey, düzgün elə bil, dərmanlar, iğnələr, əks göstərdi de elə bil, yaxşılaşma. Ondan sonra mən klinikaya, özəl klinikaya getdim, Xəzər klinikasına. Oradan yoxla, deyirəm ki, mən boğazımdan şikayətçiyəm. Bunlar deyib, yox, sən də əsəbdir, nə başa, ha, quran olursun. Ha, bu başı şey, aparata sal, gör nə göstərir, sizdə əsəb var, nerv var. Deyirəm ki, başımda heç nə yoxdur, əlimdəyəm. Mən bizə gözlərim də belə şişmişdi, hələ 2008-ci ildə. Neçə yerə getdim də bu Əfəndiyev də. Yanlış firma dərmanları yazdılar. Ondan sonra elə bil öldüm ölümdən qayıtdım. Bax təsəvvür elə liftə minəmirəm tək. Qapalı yerə məsələn girdim, deyirəm qapı açıq qalmalıdır da bu. Qapalı yerə mən girəm. Metro nədir? Metro mən girəmirəm. Girdim tez-tez, məsələn, basa-basa avtobusa minəmirəm. Bu, elə bil, psixi şeydir də o. Bu, ayaqlarım elə o vaxtdan elə gizildir, elə bilginən ki, qaynar suya salmışsan da, güclə tərpədirəm. Məsələn, nərdivanları ki, çıxmıram pləkanları, düşəndə bitər, rahat düşürəm, çıxanda biraz əziyyə, elə bil ki, ayaqlarımı mən özüm zorla çəkirəm. O qan, zəhərli qan vurur, çıxardır ayağımın bir tərəfindən. Bax, elə bir şey var, ona görə oturamıram. Xəstəxanadan çıxanda bir tanış dostum, vəkil var. Elə bil, o məktubla, zadla, ora Dövlət Sosial Müdafiə Fonduna. Ora yazdı, sonra başqa bir fonda. Ona buna qədər o müraciət deyirsinizsə, hamısın prezident aparatına, də o fond var, Heydər Əli fondudur, sonra yəni o sosial dəfə fondu ona görə deyirəm ki, Əli Nağıyevdən düz Sahil Babayevə kimi hələ bir dəfə reaksiya, bir zəng götürsün, zəng eləsin, cəhənnəm ol, vermirəm. Bu, başqa. İndi da Allah üçün bu Sahil Baba evdə gələndən o gedib şəxslərin pulunu kəsir, mən kimi adam nə ilə məldi onda? Onda mən gərək özüm olsun. Nə olub? Bax, mən bu xərclərim zadım, andasanla, borcuna, yoldaşım da o gedindi, çətin məsələ, 300 manatla nə ilə məldi? Məcbur, gəlib üzə borc çıxıb kəlləsəm, mən deyirəm ki, bir dənə mənim şey, qorxum odur ki, Allah can sağlığı versin, o borclarımı verin, qutarım. Hamısı bu dərmanlara, iğnələrə. İndi elə bir şeylər, bir iki dəfə aldım, sonra alamadım da elə bahalı şey, siroplar zatlardı. Dərman yazıb, iki dənə dərmandır, onlar da atıram, pis reaksiya verir. Andosun Allah, bax, burada sistem vururlar mı sənin üçün də? Sonra çağırırlar, gedirdim, işləyirdim, deyirəm, somsa o dərmanın, iğnəsinin pulun məcburiyyət qarşısında çağırım. Onun üçün deyirəm ki, Allah qürəyim kəvab olur, yoldaşım, o elə bilir, bütün hər bir kommunaldır, yeməkdir, içməkdir, hamısı o 300 manatın içində. Mən bunlardan əlim üzmüşəm, açıqda, indi şeydir. Mən ancaq, o xaricdə yaşayan həmvətənlərimizə, məsələn, Mübariz Məsumov,
Türkiyədə Allah onun kömək olsun, ikinci Zeynal Abdin Tağıyevdir elə bir. Onlara müraciət edirəm ki, mənə məsəlcən yardım eləsinlər, kömək eləsinlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.